5 aprel tarixində məlumat vermişdi ki, Yasamal rayonu ərazisində səkillərin zəbt edilməsi davam edir. Rayonun Əli Əskər Ələkbərov və Məmməd Rahim küçələrinin kəsişməsində piyada səkisini zəbt edib yaşayış obyekti qurulur. Diazın məlumatına görə isə artıq sözgedən 8 zəbti. Yəni Yasamalın icra başçısının əmri durdurulub. Hər halda Bakının mərkəzində belə bir özbaşınalığa icra başçısı hədd etməsə kimsə cürrət etməzdi. Məlumatlara görə, məs Bakı şəhər icra hakimiyyətinin müdaxiləsi ilə özbaşınalığa son qoyulub. Gördüyünüz fotolar isə obyekt zəbtinin son durumudur.